Ağdam şəhərinə və rayonun digər kəndlərinə qaydaşın vaxtı məlum olub. Böyük köçün 2025-ci ildən həyata keçirilməsi nəzərdə tutulur. Artıq Füzuli və Ağdamda bir çox layihələrin icrasına start verilib. Sözü gedən ərazilərdə avtovağzaların qurulması işləri gedir. Eyni zamanda 203 ədəd baza stansiyası quraşdırılıb. İşğaldan azad olmuş ərazilərə böyük qayıdış dair dövlət proqramı, birinci dövlət proqramı təsdiq olunub və onun tədbirlər proqramı təsdiq olunub. Bu 2022-26-cı illəri özündə ehtiva edir. Burada hər bir yaşayış məntəqəsi üçün, hər bir şəhər üçün konkret hədəflər və tələblər qoyulmuşdur. 2022-26-cı illərdə 34.500 mənzilin tikilməsi nəzərdə tutulub. Hər bir illər üzrə artıq bölünüb o, Ağdam rayonunda 9.700 mənzilin tikilməsi planlaşdırılır. Kəndlərin ərazi planlaşdırma sənədlərinin hazırlanması işləri də artıq bitib. Tikinti layihələri isə yekunlaşmaq üzrədir. Bu da o deməkdir ki, işğaldan azad olunmuş ərazilərdə tikinti bərpa quruculuq işləri tam sürətlə davam etdirilir. Baş plana uyğun olaraq avtovağzaların tikintisi, böyük su xətləri ilə bağlı olan işlərin görülməsi, ilkin şərtlərin alınaraq artıq orada şəhərin infrastrukturunun layihələndirilməsi məsələlərinə başlanılıb. Həm Qarabağ iqtisadi zonası, həm Şərqi Zəngəzur iqtisadi zonasının iqtisadi potensialı böyükdür və bu şəhərlərdə inkişafın başlanması, insanların orada yaşayışın təmin olunması ölkəmizin ümumi iqtisadi inkişafına və inkişaf tempinə böyük təkan verəcək. Bundan başqa, Qarabağda suvarma şəbəkələri üçün 7 layihə də təklif edilib. Ağdam rayon Xaçınçay su anbarından 7 kilometrlik kanalın açılışı isə bu il mümkün ola bilər. Nilufər Səlim, Fəzail Kəmalov, Tele Səhər.